Münasibətim mənfi deyil. Yəni şəhidlərimizdən İlham Əquliyevanı eyniləşdirmək düzgün deyil məncə. Yəni ki, mən elə nazirdən elə bir şey gözləməzdim. 26-sı ölənlərin hamısına biz şey verməli deyilik ki, şəhidlər adı verməli deyilik ki, şəhid statusu. Yəni bilmirəm, gülməli bir şeydir. Mən Azərbaycan kimi ölkədə əslinə qalanda bu xəbərə təəccüblənməməli. Yəni mən Azərbaycanda yaşadığım üçün təəccüblənmirəm. Ümumiyyətlə İlham Əquliyevaya şəhid statusu verməyə heç yaxşı baxmıram. Çünki o qədər şəhidlərimiz var, həqiqətən bu dəqiqə heç adları belə hallanmır. Həqiqətən heç şəhid adı kimi də hallanmır. Heç hətta hallanması bir qırağa şəhidə xiyabanda belə basdırılmayıb. Yəni buna çox narazıyam həqiqətən. Yəni uzaq başqa xalq artisti adı verilib, əməkdar artist adı verilib. Məncə bu nə kifətlənməkdir. Çünki səhnə adamının şəhidi ilə nə əlaqəsi var? Heç anlaşılmır və heç düzgün qarşılamıram. Təbii ki, münasibətim pisdir, çünki şəhidin nə olduğunu, kim olduğunu hamımız gözəl bilirik. Vətən uğrunda canından keçmiş şəxslərə deyilir ki, bu İslami cəhətdən nə, milli mənəvi cəhətdən nə budur mənası. Yəni, Azərbaycan üçün bəzi işləri ola bilər, məsələn, tanınmaq üçün və ya xalq artisti kimi, amma şəhidliyə aid heç bir adət yoxdur. Mən belə, məsələn, necə deyim, hörmətlə yanaşmaq lazımdır. Yəni, şəhid statusuna məncə layiq, nə tədim, ola bilməz. Münasibətim çox pisdir, çünki o şəhidliyə layiq deyil. Azərbaycanda o qədər əsgərlərimiz var ki, şəhid olub, onlara ad verilməyibdir. Onlara verilsə daha yaxşı olar, nəinki İlham. Hansı işlərinə görə qəhrəman adı verirlər ki, mahnı da oxuyub-oxuyubdur, hamı oxuya bilər o mahnını. Burada böyük bir problem yoxdur, onu böyük bir qaldırıb dünya səviyyəsində eləmişik. Mən bundan razı deyiləm də, şəhidlərimizə hörmətsizlik kimi çıxır da bu. Onlar canlarla keçiblər, yəni əzabla ölüblər. Bu isə sadəcə bir Allah tərəfindən gələn ölümdür də, yəni işgəncənə öldürülməyib, mən bundan razı deyiləm. Ümumiyyətlə, o prezidentimizə minnətdaram ki, o birinci fəxri xiyabanda dəfn olunmadı, ikinciyə düşdü. İkinci bir tərəfdən də onun şəhid olmağı bizim şəhidlərə demək olar ki, təhqirdir. Şəhidin öz yeri var. Çünki onun heç bir müharibə görməyib, döyüşməyib, onu bilmirlər şəhidliyi nə deməkdir. İlham Əquliyeva hardan şəhid ola bilər ki? İlham Əquliyeva öz acalından ölübdür, ona niyə şəhid statusu verirsin? Şəhid əsasən vətən üçün mübarizə aparılanlara verilir də, yəni şəhid onun verilməsi, düzgün baxmıram mən bu fikirə, yəni düzgün deyil. Ona heç bir münasibət bildirə bilmərəm. O mənim səlahiyyətimdə olmayan məsələlərdir. Yəni maraqlı deyil ona şəhid statusu verilməsi. Oca şəhidlər var ki, heç hörmət qoymur belə bir adama şəhid statusu verilməsi çox da maraqlı deyil. Yaxşı deyil, çünki düzgün də gedir, yəni o neyib ki, ona şəhid adlı verilib, şəhid statusu verilib, yəni daha o qədər qəhrəmanlarımız şəhid olub ki, yəni o neyib ki, ona şəhid statusu verilib, yəni məncə bu düzgün deyil. Yəni, İlham Əquliyevə niyə şəhidliyi statusu verib, mən bilmirəm, yəni bu məncə düzgün bir şey deyil, onda şəhidlərimizə çox ağır bir təhqir kimi deyim, yoxsa yəni, bu normal bir şey deyil də, yəni neyib ki, şəhid olub o? Onda şəhidlərimiz yəni bizim üstümüzə vəfat edirlər, ölürlər. Yəni bu onda biz nə etməliyik ki? Onlara şəhid adı verilsə, ona da şəhid adı verilsə, yəni ikisi bir yerdə düzgün deyil. Məncə bu səhv bir şeydir.